Hər vaxtınız xeyir olsun. Hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Bugün 27 iyun tarixidir və iyunun 28-nə olan hava haqqında məlumatı Milli Hidrometeorologiya Xidməti açıqlayıb. Belə ki, sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 19-22 dərəcə isti, gündüz isə 26-31 dərəcə isti olacağı gözlənilir. Azərbaycanın rayonlarında hava haqqında məlumata gəlincə, Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı, eyni zamanda dolu düşəcəyi də ehtimal olunur. Gecə və səhər bəzi dağlıq ərazilərdə duman olacaq. Şərq küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 17-22 dərəcə isti, gündüz isə 32-37 dərəcə isti olacaq. Dağlarda isə gecə 8-13 dərəcə isti, gündüz isə 18-23 dərəcə isti olacağı proqnozlaşdırılır.